baxdı, nə təyyar. Bizi gördü. Motoru sözümüzü ona dünyada. Allah qorusun, Allah qorusun. Buna bax. Nə Ha, nənəm yenə evi yoxdur. Bir dənə durur hamamları, köhnə hamamları. Hamamın üstündəki sən, uşaqım yadımdadır bu sən. Evin yerində heç nə yoxdur, heç nə. Mən o vaxtı bu barını çəkmişdilər, yox sonradan çəkildi. Ermənilər çəkibdi. Bu da həyət idi, burada meyvələr, zadlar vardı, meyvə ağaçları. Bu da bir qəşək armud ağacı vardı. Bu Tariyenin evi. Ev demək olar ki, sağlam durur başdı. Yəni, gələndən sonra qapı pəncərəsini çıxardıb, kapitalını remont eləsə yaşamaq olar. Altın qaracı. Malı evan saxlayıblar. Beton bitmişdi o vaxtı. Beton biraz şey olur. Buradan pləşən. Bu da Taril həyətindəki alsa ağacıdır. Həyətində bitib. Mərtəbələrdəki yadınızdadır. Buranın ya mən bilən ya hamam tualet eləyəcəkdi, ya kuxna bilmirəm o vaxtı. Yadıma gəlmir qapısı. Girdi içəri. Buranı remont eləməmişdi. Amma bu otağın mən uşaqdım, yadımdadır. Elə arada da kömək edirdim, Lepkasın zadın. Bax, bu yadımda ki, bu Uğulun Lepkasın zadın vuranda yerdə mən o figurları düzürdüm, deyirdim. Həm bax, şöyə nətərdir belə. Bir də bu yadımdadır. İspanyanın başlığına yığılmış. Bunların hamısını Tariyel özəliyi ilə tökürdü. Qəlibini düzəltmişdi yadında. Qəlib düzəldirdi. Bunları gipsdən tökürdü. O arxadakı evlər kimlərin idi? Hə, bura şey kimi idi.
Nəyi dadı? Bundan da evi yoxdur. Bir də bu arxa. Üzbəz bu tərəf evlər var, bir şey yoxdur iş. Otağın biri bu. Lepkalar üçün tökülür. Biri də buydu. Otaq təmir olunmuş. Aboylar da yanına gəlir. 490 nisənin aboylarını. Abonun keyfiyyətində var. Rəngi solub da. O divara nətər yapışıb qopur. Dərtiflar bütün rozetkaları da çıxardırlar. Maraqlı dünyə. Arxa. Yenə pəncərəsi. Ben yorulan döşəyə daha tökülər çölə. Quşların səsinə baxın. Hayda, bir işıq yanmır, hə, videonun. Hə, canım ay vətən. Dariyadan yaxın da bir şey çıxardır. Hə. İnternet yox. Baba. Bura mı? Yox, yox. Bura. Hə, Talib, bax sizin eviniz, qardaş. Allah Zeynəb xalaya rəhmət eləsin. Hə, Allah tına rəhmət eləsin, qardaş. Of. Nə də. Hə, qardaş, sizin eviniz. Bu da pəncərənizdən. Arxa üzdən. Hələ yox, sen. Talih Gilevin çəkirəm, Nəsimi gəlin. Allah anana rəhmət eləsin, qardaş, atana rəhmət eləsin. Ziz, zibir, nə var, hamısını yığışdırırlar, Talik. Çox güman ki, təmiz işləri gedir. İndi də qalxaq bizə. Buradakı göz ağrımız Xankəndi. İnşallah qısa bir müddət ərzində üstlənkli bayrağı Xankəndində dağılandırarıq. Ermənilər son vaxtlarınızın dadını çıxardı. Az qalıb, gələcək oraya da oradan görə hara qaçacaqsınız. Qaçın, qaç. Bu da Şuşada probka.
Ben de işte başka çok var abi.